Füzuli və Zəngilan rayonlarının minalanmış ərazilərin xəritəsinin Azərbaycana verilməsi Prezident İlham Əliyevin növbəti diplomatik qələbəsidir. Və bu qələbə Ali Baş Komandanımızın gücündən, onun hərbi müstəvidəki uğurlarının diplomatik müstəvidə müvəffəqiyyətlə davam etdirilməsindən xəbər verir. Həmçinin uğur yüzlərlə, minlərlə vətəndaşımızın həyatının qorunması baxımından da mühüm addımdır. Millət vəkili Sevil Mikaylovanın sözlərinə görə Azərbaycan daha iki rayonla bağlı xəritəni Ermənistandan almaqla sübut etdi ki, o hərbi müstəvidə olduğu kimi diplomatik müstəvidə də hakim mövqedədir və Ermənistan bu müstəvidə də Azərbaycana müqavimət göstərə öz şərtlərini diktə edə bilməz. Sözsüz ki, Azərbaycan Prezidentinin iradəsi və əzmi sayəsində aparılmış çox tərəfli mükəmməl işin nəticəsi olaraq bu xəritələrin Azərbaycan tərəfinə verilməsi təmin olundu. Mütəxəssislərin fikirlərinə görə ümumilikdə Zəngilan və Füzuli bölgələri daha çox minalanmış ərazilər hesab olunurlar. Bu xəritələrin Azərbaycana təqdim olunması artıq bölgədə sürətli şəkildə minalardan təmizlənmə əməliyyatlarının aparılmasını təmin edəcəkdir. Hadisələrin gedişi göstərir ki, Ermənistan tərəfi də bu məsələdə yersiz inat göstərməyin əbəs olduğunu artıq anlayır. Eyni zamanda Azərbaycan tərəfi mina xəritəsi müqabilində 15 erməni vətəndaşını təqdim etməklə həm humanistlik, həm də mina təhlükəsi ilə üzləşə biləcək hər bir vətəndaşımızın təhlükəsizliyinin və həyatının bizim üçün dəyərli olmasını nümayiş etdirdi. Millət vəkili Cavid Osmanovun sözlərinə görə, Azərbaycanın işğaldan azad olunmuş ərazilərində iki ən böyük yaşayış məntəqəsi Ağdam və Füzuli, eləcə də Zəngilanın mina xəritəsini əldə etməsi bu bölgələrdə iqtisadi quruculuq və məskunlaşma prosesini sürətləndirəcək. Azərbaycan tərəfi 15 erməninin Ermənistana qaytarılması, əlbəttə ki, bu Azərbaycan tərəfinin növbəti humanist bir addımıdır və bir daha bütün dünya görür ki, Azərbaycan dövlətinin, siyasətinin prioritet sahələrindən biri məhz humanizmdir. Və dünənki 15 nəfər qaytarılan erməni də bunun əyani sübutudur. Mina xəritələrinin alınması Prezident İlham Əliyevin israrla və qətiyyətlə ermənilər qarşısında qaldırdığı bütün məsələlərin bundan sonra da həll ediləcəyinə dair bir işarə olduğunu söyləyən millət vəkili Arzu Nağıyev vurğulayıb ki, xəritələrin alınması Azərbaycan dövlətinin nüfuzu ilə bağlı məsələdir. Çünki bugün Azərbaycan qalib ölkə, regionda söz sahibidir və bölgədə baş verən proseslər onun diktəsi ilə həyata keçirilir. Qeyd edək ki, bundan öncə də Ağdama basdırılan mina xəritələri diplomatik sahədə aparılan uğurlu siyasət nəticəsində Azərbaycana təqdim olunmuşdu. Bu cənab prezidentin xarici siyasətdə əldə etdiyi ən böyük uğurlardan biridir. Eyni zamanda minalardan təmizlənmə məsələsi gələcəkdə böyük köçün məhz öz yurt yuvasına qayıtmaq üçün ən ümdə məsələlərdən biridir. Bu da cənab prezidentin apardığı xarici və daxili siyasətin təzahürüdür. Siyasi şərhçilər bildirirlər ki, xəritələrin növbəti partiyasının verilməsi Azərbaycanın gələcəyi üçün olduqca önəmli hadisədir. Bu, eyni zamanda Ermənistanın müəyyən dərəcədə inat savaşından uzaqlaşmaq və məsələlərə daha yeni formada yanaşmaq istəyinin göstəricisidir. Biz bu xəritələri əldə edəndən sonra ərazilərin təmizlənməsini daha çevik şəkildə, daha sürətlə həyata keçirəcəyik. Sözsüz ki, bütün bunlar Müzəffər Ali Başkomandan İlham Əliyevin rəhbərliyi ilə Azərbaycanın Qarabağa sözün bütün mənalarında böyük qayıdış hərəkatını da sürətləndirəcək. Nilufər Səlim, Space Xəbər.